76 yaşta bu kentte büyümüşüm. Hele bu bizim kende. Gelip bir soruşan olmuyor ki. Ay ah sakal, ay kara sakal. Abi kendin vaziyetini yazdı. 250 tasarrufat var burada. Bu cemaat yaşayır, hele yaşayır. Palçığın suyunu senin içinde. Buna bakan yoktu. Deyirik, yine de nezara seyreden yine de yoktu. Uşaq baba ki mektepten çıkan uşaq saat 3'e 4'ün yarısına kimi kalırdı. Hasta yoldaşım, hasta yerde. Bura Balakənin Gürcüstan Respublikası ilə sərhədində Yevlax-Zaqatala Gürcüstan magistral yolunun sol hissəsində yerləşən Poştbinə kəndidir. Heyvan bundan çətinliklə keçir. İnsanlar necə keçir? Geyinirsən, gedirsən, palçıq olur bütün üstün. Taksi 10 manat aparır buradan rayona. 8-9 kilometre 10 manat istəyirlər. Dəfələrlə müraciət eləmişik, bələdiyyəsi var, bunun konserveti, nə bilim, bahçı. Hamısına demişik. Gətirirlər, ara bir kamaz şey, belə-belə yayırlar, çıxıb gedir. Kəndin özünün balaca bir xaraf raftuğu ilə gedib gəlirik, marşurut. Yoxdur. O da səhər gedir, bir də gün orta qutardı. Maşın olan özü maşınla aparır, o düşürür, olmayan da palçıqda suda batıb gəlir. Dünən uşaq nəvələrim nə gündə su içində gəldi, bax, ayaqları bütün palçığın içində gəldi. 3 kilometr var ora məktəbə bizim burada. Uşaq məktəbə gedir, biz özümüz batırıq, suya dönürük. Yol yaxşı olsa yaxşı olmazmı? Daxili yolları da nəzərə alsaq, ümumilikdə 10 kilometrlik yolun təmirə ehtiyacı var. Çəkilişimizdən xəbər tutan bələdiyyə sədri də əraziyə gəldi. Bir bazı səbir lazımdır. Mən də istəyirəm yolumuz düzəlsin. Yaxın günlərdə təmir olunacaq. Havalar açıldıqdan sonra yolumuz qurusun, yenidən qum çınqır tökülüb təzədən krediyələr hamarlanacaqdır. Ancaq yenidən yağış yağdıqda yenə eyni vəziyyət yaranır. Eyni vəziyyət yaranır, bəli. Bunu vəziyyətlə əlaqədardır. Bunu biz başqa nə edə bilərik ki? Asfalt örtüyü? Asfalt 24-cü ildə nəzərdə tutulur. Dövlət planında var. Qeyd edək ki, Poştbinə kəndinin 1300 nəfər sakini var. Mənzil başına çatmaq üçün 1001 əziyyətə qatlaşan sakinlər verilən vədin həyata keçəcəyi günü gözləyir.